Sosial şəbəkələrdə Naxçıvan Muxtar Respublikası rəhbəri Vasif Talıbovun yapın qurultayından çıxarkən çəkilən qısa videosu yayılıb. Bu qısa videoda maraqlı məqamlar var. Vasif Talıbov binadan çıxan kimi jurnalistləri görür və çaşaraq başqa maşına yönəlir. Mühafizə xidməti bura-bura deyərək onu öz maşına yönəldir. Bu an ona bir qadın yaxınlaşır və nəsə deməyə çalışır. Böyük ehtimalla yardım istəmək üçün orada dayanıbmış. Mühafizəçilər Naxçıvanın bir salı simasına doğru əl uzadan qadının qolundan itələyir. Vasif xan maşına əyləşir və oradan uzaqlaşır. Vasif məhzələ üçün çarxı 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 çarxı